Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi və Ədliyyə Nazirliyinin penitensiar xidmətinin birgə əməkdaşlığı ilə cəza çəkmə müəssisələrində səyyar xidmətlər həyata keçirilir. Əməkdaşımız Sabir Bilalov da cəza çəkmə müəssisələrinin birində göstərilən xidmətlərlə elə yerindəcə yaxından tanış olub. Səyyar Asan xidmətin əsas məqsədləri dövlət xidmətlərinin vətəndaşlara daha rahat, yeni və innovativ üsullarla təqdim edilməsi, əlçatanlığın və vətəndaş məmnunluğunun təmin olunmasıdır. Bu çərçivədə Dövlət Agentliyi tərəfindən müxtəlif sahələrə əhatə edən sosial layihələr həyata keçirilir. Vətəndaşlara göstərilən səyyar xidmətlərin növbəti ünvanı isə cəza çəkmə müəssisələri oldu. Aprel ayından etibarən penitensiar xidmətin cəza çəkmə müəssisələrində səyyar asan xidmət vasitəsi ilə məhkumlara yeni şəxsiyyət vəsiqələrinin verilməsi və ya mövcudlarının dəyişdirilməsi prosesi həyata keçirilir. Bugün isə 17 saylı cəza çəkmə müəssisəsində 17 məhkuma yeni şəxsiyyət vəsiqələri təqdim edildi. Layihə paytaxtla yanaşı regionlarda yerləşən cəza çəkmə müəssisələrində də icra olunur. İndiyədək 1300-dən çox məhkum səyyar xidmətlərdən yararlanaraq şəxsiyyət vəsiqəsi əldə edib. Bakı şəhər ərazisində yerləşən 17 cəza çəkmə müəssisəsində, eyni zamanda ixtisaslaşdırılmış deməli tibb müəssisəsində Ədliyyə Nazirinin yanında, penitensiar xidmətinin yanında olan deməli ixtisaslaşdırılmış müalicə mərkəzində, eyni zamanda Şəki, Gəncə, Salyan rayonunun Xərəc qəsəbəsində yerləşən və Bakı İstintaq Təcridxanasında bu xidmətlər həyata keçirilibdir. İlin sonuna dək şəxsiyyətini təsdiq edən sənədinin müddəti bitmiş və ya vəsiqəsi olmayan bütün məhkumlar yeni şəxsiyyət vəsiqələri ilə təmin olunacaqlar. Sabir Bilalov, Cəfər Qasımov, Xəbərlər. Buraxışımız da